Bu balaca uşaqların qoftarına bax. Kim söz dedi, dedi ilə aman verdi kimik. Verdim aman dedi, sizə ol mərdi bəttəba. Fərmayış etdilə, qol bağır sala çıx. Fərmayış etdilə, qol bağır sala çıx. Dobadəyə əqil, atamız mərdə namidir. Tanımaysan bizi haris, Müslüm əzizi öş. Müslüm əzizi, Seyfə bəni Haşim oğlu yok. Öldürdü Kufədə onu zülm ilə əhlinə. Müslüm adını eşitti dedi yar silleyin. Hem de yürem acem mene baktim olup diyar. Terk etmişiz bu gün bilirem konca mehbesi. Ama ölüm kemendine siz olmuşuz duça. Alar birbirlerine bağladı möhkem tenabile. Doydu şekenceden, doydu şikenceden göresen. Çerhi kezmedar kufl eyledi otağı gelip yattı kamiyat. Zülfün yolup qonaq getiren oldu şermsat. Harsin ayalı zülfün yolu, Allah əcəb Zəhra yolunda şərməndə oldum. Sübhə kimin qoyub yüzünü astaniyə. Fəryad edib qonaqlar tək, oldu əşkibar. Dam cəfadə hər üçü, ney tək sızıldadı.